Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Əli Baba Məmmədov vəfat edib. Big Az Qafqaz Info'ya istinadən xəbər verir ki, sənətçi 92 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Əli Baba Məmmədov 5 fevral 1930-cu ildə Bakının Maştağa kəndində anadan olub. Xanəndənin böyük məharətlə ifa etdiyi Rast, Bayatı Şiraz, Rahab, Dəşli və başqa müğəmdəsgahlarının səs yazıları Astevi fondunda saxlanılır. Əli Baba Məmmədov 100-dən artıq mahnı və təsniflər yaradıb ki, onlar da xanəndələrin repertuarlarına daxil edilib. Sənətçi 1963-cü ildə Azərbaycanın əməkdar artisti, 1989-cu ildə xalq artisti fəxri adlarını alıb.